Ermənistan Azərbaycan Tovuz istiqamətində keçirdiyi hücumunu şiddətlə qınayırıq. Hücumu dəf edərkən şəhid olan Azərbaycanlı qardaşlarımıza Allahdan rəhmət, yaralılara acil şəfa, qardaş Azərbaycan xalqına baş sağlığı veririk. CNN Türk kanalının məlumatına görə bu sözlər Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrə münasibət bildirərkən deyib. Qarabağı qanunsuz şəkildə işğal edən və illərdir təcavüzkar mövqe nümayiş etdirən Ermənistana qarşı Azərbaycan Silahlı Qüvvələrinin yanında dayanmağa, tək millət, iki dövlət deyə qəbul etdiyimiz azərbaycanlı qardaşlarımıza var gücümüzlə dəstək olmağa davam edəcəyik.